Qumanın Zərqava kəndi qədim tarixi ilə yanaşı, uzun ellərə dayanan maraqlı bir ənənəsi ilə də digər yaşayış məntəqələrindən seçilir. Belə ki, bu kənddə 20-dən artıq qərbstanlıq mövcuddur. Əməlləğlisi isə odur ki, bu qərbstanlıqların bəziləri həyətiyani sahələrdə yerləşir. Gənc sakinlərin inədiyinə görə bu ənənənin tarixi 13-cü əsrdən başlayıb. Belə ki, həmin dövrdə bu ərazidə 26 tayfa məskunlaşıb. Həmin tayfaların isə hərəsinin öz qəbristanlığı olub. Hər tayfa dünyadan köçən qohumunu öz qəbristanlığında dəfn edib. Bu məzarlıqlar isə hər nəsil tərəfindən yalnız özlərinə məxsus mülk sahələrində salınıb. Hətta həyətiyani sahələrin bir küncündə salınmış qəbristanlıqlara da təsadüf edilir. O Zərqava Qubara'nın çox qədim kəndlərindən biridir. Bu kənddə yaşayanlar həmişə tayfanda, paşda 26 tayfada burada adam yaşayıb. 27 tayfadan. Həmin tayfalar öz ölülərini, rəhmətliklərini müəyyən bir qəbir salığında, ayrı-ayrı qəbir salığın formasında bastırmışdılar. Ki müharibə dövründə Qışıx elazadoxud kənddə digərlər ağsağdıb körbələşir, kəsdilər, apara bilmirdilər. Hardasa ölürdü, hələ orada bastırırdılar. Bu istina hallardı indi vaxtı kömək olmayıb. Belə güclər çatmayıb, harasa aparasınlar, hələ olduğu yerdə onu dəfr ediblər. Yəni ki bir, bir nəfər gəlib öz həyat yanasında, ataçından, babasından qalan evdir. Bu insan böyüyüb, başa çatıb, gəlib görüb ki, bu kimin qəbridir? Babasının qəbridir. Təbii ki, bu öz ölüsünü daha başqa yerə aparıb basdırmayacaq ki, öz babasının qəbrinin yanında basdırıb, anasını da aparıb gətirib basdırıb bura, atasını da yat basdırıb. Yəni ki, kükdürəvi şəkildə belə bir qəbrcənlik yaranıb. Həyat yanları. Həyat yanlarda. Kəndin nümayəndəsi Fərman Tahirovun sözlərinə görə sakinlərin həyətiyani sahələrdə dəfn edilməsi II Dünya müharibəsi zamanı daha da kütləvi hal alıb. Böyük Vətən müharibəsi baş verdikdə əhalinin ki, ə, deməli əhli əksəriyyəti müharibədə iştirak etdiyinə görə, yəni ki uzaq yerlərdə onların qəbiristanlıqda dəfn etmə imkanı olmadığına görə çoxu hələ yaşayış yerlərinin, yaşayış evlərinin yanında bunları deməli dəfn ediblər. Və Bu qəbir sanı çox olmasının bir səbəbi də budur. Lakin əhali arasında müəyyən təbliğat, maarifləndirməş aparılmışdır və torpaq islahadı zamanı kənd üçün ayrıca ümumi qəbir sanığı salınmışdır və hazırda həmin əhali öz e, deməli e, ölüllərini məhz ümumi kəmp qəbir sanığında da çox dəfn edirlər. Qeyd edək ki, rayon mərkəzindən 42 kilometr uzaqlıqda yerləşən Zərqova kəndinin 1200 nəfər əhalisi var.